Az önce Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan Azərbaycan silahlı qüvvələrinin təxminən 250 hərbiçisinin Gekharluk bölgəsinə gəldiyini açıqlayıb. Son məlumata görə isə Azərbaycan ordusu sərhəddə yerləşən Qaragöl və ətraf yüksəkliklərə nəzarəti tamamilə ələ keçirib. Rus sabitləri danışıqlar üçün həmən bölgəyə gəliblər. Ermənistan Müdafiə Nazirliyinin açıqlamasında isə mayın 13-də Azərbaycan silahlı qüvvələri yenidən sərhəddə tənzimlənmə bəhanəsi ilə Vardenis və Sisyan sərhəd bölgəsində mövqelərindən irəliləməyə çalışdıqları deyilir.